Hər vaxtınız xeyr olsun, əziz təbiət və təbabət sevərlər. Bu ərəfələrdə göbələklərin canlanma sezonudur. Təbiətə yaxın olan, göbələk toplamaq istəyən insanlar diqqətli olsunlar. Bu mövzuda elmi təcrübəsi olmayanların göbələk toplanması təhlükəli ola bilər. Göbələk toplamağı yalnız təcrübəli, göbələkləri dəqiq tanıyan biri ilə etmək olar. Unutmamaq lazımdır ki, göbələk aləmi çox geniş bir aləmdir. Yeyilə bilən göbələklərin bir də ona bənzər Zəhərli bir növü mütləq olur. Yanlış toplanan, qəbul edilən göbələk ciddi zəhərlənmələrə və ölümlə nəticələnə bilər, Allah qorusun. Köbələk ailəmi çox kateqoriyalı bir ailəmdir. Yeyilə bilər dediyimiz göbələklər də özlüyündə bir neçə kateqoriyalara bölünür. Misal olaraq dəyəri yüksək, mətbəx dəyəri yüksək yeyiləbilər göbələklər var, mətbəx dəyəri aşağı, amma yenə də yeyilə bilər göbələk Kateqoriyası var. Mütləq suda haşlanaraq yeyilə bilən göbələklər var, bir də Coprinus cinsinə aid spirtli içkilərlə qəbul edilməyən göbələk e, qrupu var ki, bunlar yeyilə bilən göbələklərdir, sadəcə spirtli içkilərlə qəbul edildikdə zəhərlənmə təhlükəsi var. Bir də göbələklər haqqında ümumilikdə deyilən yanlış fikirlər və sözlər var. Na bilm göbələk pis qoxursa yemək olmaz, yaxşı qoxursa yemək olar. Bu fikir qismən keçərlidir, amma təhlükəli fikirdir. Dünyanın ən zəhərli Amanita phalloides göbələyinin qoxusu yox dərəcəsində e, ayrıd edilməzdir. E, kəskin qoxusu yoxdur, amma çox təhlükəlidir. Vətənimizdə də var. E, Məsələn, özümün ləzzətlə yediyim favorit göbələklərdən olan Lepista personata torpaq qoxuludur, amma yeyilə bilən göbələkdir. Digər eşitdim yanlış ə deyimlər isə bundan ibarətdir. Qaynadıldıqda göbələyin zəhəri yox olur. İnanın, bu fikir də çox təhlükəli bir fikirdir. Bir çox zəhərli göbələklər var ki, qaynadıldıqda öz zəhərləmə gücünü itirmir, tərkibindəki alkaloid parçalanmır. Bunu da bilin. Mənim göbələk toplamaq istəyən, təbiət sevər insanlara bir məsləhətim var. Qətiyən əmin olmadığınız, dəqiq elmi biliciyə sahib olmadığınız göbələkləri toplamağa çalışmayın. Ağsaalda ciddi zəhərlənmələr və Allah qorusun ölümlə nəticələnə bilər. Digər yanlış fikirlər isə göbələk qoparıldıqda rəngi dəyişirsə zəhərlidir, dəyişmirsə zəhərsizdir. Bu fikir də e, çox təhlükəli fikirdir. Bunu da bilin, acı göbələklər yeyilə bilməz, acı olmayan göbələklər yeyilə bilər. Bu da qismən keçərli bir fikirdir, amma çox təhlükəli fikirdir. E, misal olaraq vətənimizdə Rusul ailəsinin bir neçə üzvü var ki, Hey Lactarius piperatus, məsəl üçün, bu acımsı bir dadı sahib göbələkdir, bibərimsi bir dadı var, amma yüngül haşlanaraq yeyilə bilən ləzzətli göbələkdir. Mənim özümün 20-yə yaxın yeyilə bilər göbələk e, siyahım var, bununla kifayətlənirəm. Yeyilə bilməyən, zəhərli, tibbi məqsədlə istifadə edilən Köbələklərin də bir qismini tanıyıram, və əlbəttə tanımadıklarım da çoxdur. Köbələk ailəmi çox geniş, çox kateqoriyalı bir aləmdir. Mən mikoloq deyiləm, amma öz bilik çərçivəm var. Əmin olduğum, dəqiq tanıdığım bir qrup yeyə bilər. Köbələklə kifayətlənirəm. Əziz təbiətsevərlər, bu videoda sizləri köbələklə bağlı maarifləndirməyə çalışdım. Nə dərəcədə bacardım bilmirəm. Yəqin ki, faydalı ola bildim. Suallarınız və fikirləriniz varsa, şərh bölməsində bildirə bilərsiniz. Çox sağ olun. Allah amanında.